Deməli yoldaşlar, rayonda sürücü işi var. Rayonda sürücü işi var. Yəni özdə bir neçə rayondadır. Perspektivi də yüksəkdir. Qazancı da yüksəkdir. 22-65 yaşlı bir şəxssinizsə, rayonlarda sürücü ekspeditor işi var. Hətta belədir ki, bu iş bacarıqlı şəxs olarsınızsa, aylıq 2500 manat üzərində də qazanc əldə edə bilərsiniz. Hətta işi tam öyrənəndən sonra həmin rayon üzrə şəxsə dillerlik də verilə bilir. Azərbaycan rayonlarından müraciət edə bilərsiniz. Rayonlarda məhsul satışını həyata keçirəcək əməkdaş axtarırlar. Qazanc da faiz nisbəti ilə hesablanır. Rəsmi iş yeridir, həftədə bir gün istirahətdir. NIT şirkətindədir. 2000-ci ildən fəaliyyət göstərir bu şirkət yoldaşlar. Ədviyyat şirkəti olmalıdır. Bu işə də müraciət etməkdə çətinlik çəkirsinizsə, özəl dəstəklər üçün əlaqə vasitəsinə yaza bilərsiniz. Ümumiyyətlə, nəinki sürücü, digər işlərlə də tanış olmaq istəyirsinizsə, onunla bağlı əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Siz bu videonu harada görürsünüzsə, orada kanala daxil olun, Toğrul Əzizov adlı kanala. Kanala daxil olduqdan sonra diqqət eləsəniz, profildə əlaqə vasitəsi var. Həmin əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Sağ olun, salamat qalın, işsiz qalmayın.